Göyçay rayonunda zəncirvari qəza baş verib, qəza zamanı 5 nəfər xəstəxanalıq olub. Hadisə Bakı-Şamaxı-Yevlax yolunun 207-ci kilometrliyində Göyçayın Bığır kəndi ərazisində qeydə alınıb. Qəza nəticəsində rayon sakinləri 55 yaşlı Əmirşah Aslanoğlu Abbasov, 55 yaşlı Qənimət Xəlil qızı Abbasova, 47 yaşlı Samir Sabiroğlu Məmmədov, 12 yaşlı Rövşən Əzizoğlu Seyidov, 15 yaşlı Elmir Samiroğlu Məmməzadə və 38 yaşlı Əziz Vüsaloğlu Seyidov müxtəlif dərəcəli bədən xəsarətləri alaraq Göyçay rayon mərkəzi xəstəxanasına çatdırılıb. Yaralılardan ikisinin vəziyyəti ağır olduğu üçün reanimasiya şöbəsinə yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.